də söz çəkməyə. Baxdı. Məni gəlir ki, Qura Məmməd artıq burada da başlaya bilərik və elə ilk olaraq Qura Məmmədə rətirəcəyəm bizə qonaq komanda anmaşması sözünü qonağa verəyəm və oyun haqqında fikirlərini fürsət edəcəsiniz. Bağıq. Çox sağ olun. Dinəli Neftçi Bu oyunda ancaq alqışlar düşür. Yəni xəsar məğlub olan yerdə, yəni 3-2 oyuna aparmaq əlbəttə ki, mənim bir məşqçi kimi ancaq alqışlamalıyam bunların bu oyununu, bu nəticəsini. Və ə, öz oyunumuza gəldikdə demək olar ki, son vaxtlar yəni belə bir boşluq, yəni heç komanda gəlməmişdi. Yəni belə bir epizodlar, yəni belə rahatcə qol vurdusunlar. Əlbəttə ki, veriluşu şey çapdanın görməmişdi, amma olur. Olur futbolda. Yəni belə biz də deyək ki, çox rahat qollar vurduq. Yəni ümumiyyətlə oyun maraqlı keçsə, əlbəttə ki, oyun futbol bəzəyici oldu. Yəni məncə azərkeşlər ən azından ə, həqiqətən sövgaldılar. Baxmayaraq ki, biz tərəf biraz üzüldü, digər tərəf əlbəttə ki, sevindilər. Və düşünürəm ki ə, Yəni tez bir zamanda demə qoymalıyıq biz arxada, tündrəmlə müsahibələri uzaxtarmalıyıq. Və 2 günündən sonra yenə oyumuz var, Başqa qarşı, güc rəqibə qarşı və ancaq titrimiz olmalı oyunda. Və bu oyunu məni gəlir oyuna kimin də yəni bunu analiz etmirik. Yalnız yəqin bu oyun barədə oyunun sonra yəni danışuruq. Və belə neçə komandasına, belə tamam sizə yaxşı oyuna görə, yaxşı nəticəyə görə uğurlar arzuluram, təbrik edirəm və Ən xoşun gələn də elə oyunun azərdi də həm neftçi nazər keşləri bizim komandanı çağırdılar və həm də bizim azər keşlər bir e, çıx komandasını çağırdılar. Belə xoşun asibət, xoşun gəl, Sadece, Məzərkeş, yəni belə bir xoş münasibət, xoşunçə rəqabət ki, bizləri sevindirdi. Sadəcə sonda biraz xoş gəlməz hallar oldu. Bura mərmə oldu. Azər keşlərini belə də olmalı idi. Və siz də çox sağ olun. Sizə bir daha təşəkkür edirəm. Sağ, sağ olun. Bu məndə oyunda dönüş nöqtəsi nə oldu? Hansı məqam oldu? Hansı məqamdır. Yəni ağır suallıq. Yəni hər döyüşdən sonra deyələr ki, dönüş nöqtəsi oldu. Hər qol gətirib, yəni rəqib komandanı qələbəyə çıxartdı. Yəni deyə bilirəm, belə bir, elə bir oyunlardı ki, Vətəngə qarşı oynamaq həmişə ağır olub, amma həqiqətən, yəni çox boş tutbarımız oldu belə indi oyuna kənadı mən izlədiyim qədər hətta bu oğlum yeni epizodlarda belə bəzən görsən ki, sərlən kəzlə olurdu amma gedirəm bunu tam oyda baxandan sonra, macəradan sonra o tam dəyişəcək. Amma belə yəni belə rahat sonlar çox mədəri aladı buraxır. Qurban olum, ola bilərəm ki, mən qara qara yığma taktiki gəlişdirdim. Yəni avəznamə, o duroş avəznamə olduqca o zaman qala qala hərisi o oyun bir belə itildi. Və neçə demə var ki, hər üzmə də olmurlandı və nə oldu ki mə düşdülərəm. Ola bilər, hələ bir təklif edə bilərsən ki olsun. Yox, düşənlər, anlaşmıram. Çünki bu axır vaxtlar biraz ağı qrafikdir. Görsən, yəni, hər bir oyunçumuz hətta Rauf belə, Rəşad Sadigov, yəni Əfran belə hansı ki, adını arxa düşləniblər. Yəni o istədiyimiz oyunu, yəni 90 dəqiqə ərzində göstərə bilmirlər. Deməli, yəni, o qara çıxan kim yəni o oldu. Ona yəni, kimi də yəni ikinci isə biraz nə fikir belə deyək, yəni, dəyiynə yaratmışdı qafımızı. Demə yəni, dəyişirlər yəni məşinin düşüncələridir. Yəni yaxşı üçün buraxırsan, bəzən daha yaxşı olur, bəzən ıı, alınmır. Yəni, bu normal bir haldır. Yəni bunu dəyişdirilməstə məncə atmaq olmaz, amma sadəcə neçə yeni metro planlarını planlarını istifadə edir. Bu da ağabeylərdən fərqli olaraq Qurban Məhəmməd bu dəfə daha komanda oyununda. Belə deyək, o son 2 oyununda fəal oldu, özü də çox çəkmirdi. Özü daha çox Siz onunla danışmısınızmı, yoxsa bu Neftçinin elə deyə, daha güclü komanda olmasına yiyələyən bir oyun tərzidir? Əlbəttə ki, biz hansı onun üçün də komandaya gətirsə, əvvəlcə o oyunçunun zə uyğun oyun oynamağıını tələb edirik. Hələ görə baxmır axı təzə bir komandadır, amma Ee, daha da yani getirdi daha da sade oynayacak, daha da yani komanda için oynayacak ve bu yani sanatçılık değil.